Balakən şəhəri ərazisində yerləşən mağazaların birindən dəyəri 800 manatdan artıq olan spirtli içkilər oğurlanması, orada olan ödəmə terminalına zərər yetirməsi və obyektin yandırılmasına cəhd edilməsi ilə bağlı rayon polis şöbəsinə məlumat daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində qeyd olunan cinayət əməlini törətməkdə şübhəli bilinən rayon sakini əvvəllərdə bir neçə dəfə məhkum olunan Tehran Həsənov tutulub. Həmin şəxs ifadəsində oğurladıqlarını satdığını və hadisəni törədərkən iz itirmək məqsədi ilə mağazanı yandırmaq istədiyini bildirib. Araşdırma zamanı Həsənovun obyekt sahibinə məxsus ümum vətəndaşlıq pasportuna eləcə də bəzi əşyaları yandırdığı məlum olub. İstintaq zamanı keçmiş məhkumun daha bir cinayət əməlinin də üstü açılıb. Belə ki, onun rayon sakini Yaqub Məmmədovla birlikdə şəhər ərazisində yerləşən köşkdən də lotereya, tütün məmulatları və pul oğurladıqları müəyyən edilib. Oğurluqda əlbir olan dostlardan digəri Yaqub Məmmədov da polis əməkdaşları tərəfindən saxlanılaraq məsuliyyətə cəlb edilib. Mağazanı tərk eləmək istəyərkən mağazanın qarşısında maşın gördüm. Geri qayıtdım. Mağazanı iz itirmək üçün mağazanı yandırmağa çalışdım. İtərzən geri qayıtdım. Gördüm maşın hələ tərpənməyib. Markası bilinməyən maşın idi. Geri ocağı söndürdüm. Maşın gedənə qədər özüm də yanaram içində. Çıxmaq istəyəndə milyon aparatı dəydi gözümə. Onu açmaq istəyərkən aça bilmədim və mağazanı tərk elədim.